Salamaydı. Salam. Emil, bu nə məsələdir? Nə söhbətdir bunlar? De de Emil nəsə. De ki, yalandır. De ki, belə bir şey yoxdur. De ki, Aydan sənə aldadılar. Amma nəsə dinən, de Emil, mənə nəsə dinən. Mən heç nə eləməmişim, Aydan. Heç nə eləməmişim. Heç nə eləməmsən? Bəs onda Natiqin dedikləri? Mən də inanmaq istəmirəm. Emil, valla mən də inanmaq istəmirəm. Amma bu boyda yalan olmaz axı. Mən heç bilmirəm bunlar necə baş verib, nə tər olub. Heç nədən xəbərim yoxdur. Deməli, olub da, hə? Olub, Emil. Bəs onda məni aldadırdın. Məni niyə deyirdin, səni sevirəm? Niyə mənim istərimlə oynayırdın? Emil, burada mən, orada başqa qız. Əmə salırdın sən məni. Nə istəyirdin onda sən məndən? Cənimi çək məndən. Necə adamsan, sən? Necə mən bu boyda yalan danışa bildin? Xahiş edirəm, nə olar? İmkan ver, qoy, mən danışım da. Danış da, Emil, heç nə demirsən axı sən mənə. Nə deyəcəksən? Dinən də axırı sən mənə nəsə dinən.